Şehitlerim size değerli kıymet veren İmamov Elif'in şehirlerini size sattırırız. Cenab-ı Leytenant, hakkını helal et Cenab-ı Leytenant. Unutmayak sizi, gerek biz etmem. Vatan için, aile için üzü al. Olur mu ey şehit sizi unutma. Namert cüllesinden de Ruslan'a, bilirim yuhurlarına girmiştim ana. Yaramak bağlayan olmadı ana, canım feda olsun Azerbaycan'a. Vatanı Allah'tan üstün sayan, tanıdım sizlere iki kahraman. Düşmen üstünde çekti önde Qabağda, Ruslan şehit oldu Qarabağda. Bunu bilsin herkes büyük şahda. Ruslan şehit olup en de kabalda, sinesine değer düşman cüllesi, Azerbaycan yaşattı zefer gelebesi. Bilirdim değildi oğlum gelecek, daha mende oğlum kalmadı gözüm, yollara bakmaktan saraldı gözüm. Yaralandım su istedim veren yok, her tarafı dağlar tutup gören yok. Çaresizem kardeş düşüb yadıma, bir qurtumsu yetiş kardeş dadıma. Ruh, mən bu çələngə toxunduğum vaxt, ətinini alacam cənab leytinat. Demək ki, kiçikdir balacan üsrət, mən də edəcəm sənin kimi xidmət. Qəhrəman Şahin, Ali Baş Komandan veribdi fərman. Şahit tarihlərdə qalsın qəhrəman, qırdın erməninin qol qanadını, tarixə yazdırdın Şahin adını. Layiqli dəst verdin üçün düşmənə, prinsip bu adı veribdi sənə. Vermədin düşmənə bir qarış Şahinim, nə etdin düşmənə danış Şahinim. Danışırdı düşmən boş-boş fərziyə, duruşun düşməni gətirmişdilər ziyə. Hər kəsə vermirlər qəhrəman adın, Şahin adın tarixlərdə yaşatdın. Yox elimizə çevirlənirsən, baxdıqsa Şahinə qürurlanırsan. Bayrağımızı hər zaman dalgalandıran, uzunlar sınıbdır iki qəhrəman. Hə, tut əlindən, nə olur? Düşmən külləsindən sağalmaz yaram, sağaltmır nə təbib nə loğman ana. Vətən üçün qoydum mən şirin cana, gəlirəm yanına gəlirəm ana. Qalası şehidlik zirvəsinə ucaldı, həyatda qalmadı qəbrədə qaldı. Oldu qəlbimizdə ağır acılı yarası, Allah rəhmət etsin sənə qalası. Getmədi zəhmətin, getmədi boşa, alındı baş altı, alındı şuşa. Dumandır, çiskindir Qarabağın havası, qəlbimizdən sünmər sənim boyu qalası. Daş altı şuşa, uğrunda şəhid qalası, ana, şəhid ana, ruhun şad olsun şəhid anası. Çağır qalasının yanına, qovuş cənnətdə doğma babana. Sağ ol. Ana, cənnətdə görüşərik biz. Bəlkə də zülm etdim sənə bilmədən, haqqın dərgahında görüşərik biz. Ha, sağ ol. Mən də baxıram hər gün yollara, məni harda qoyub gəlmirsən hara. İndi anladım gəlmirsən niyə, necə öyrəsək biz sənsiz deyə. Nədənsə evimizdə şəklin çoxalıb, olmaya sən yoxsan şəkillər qalıb. Nədən birdən-birə evdə şəkil yox, şəkillər çoxalır amma özün yox. Mən anlamıram hələ şəhid sözünü, görmək istəyirəm ata üzünü. Hər gün baxıram təqvim saata, nə vaxt gəldiksən evimizə ata. Ağla şəhid qızı, biraz da ağla. O şəkli buraxma bəş-bəş qucaqla. Atasız olmaq üçün kiçikdir yaşın, qəlbimiz yanır, axan göz yaşın.
şəhidim şöhrət. Bir gün qapımı döydüm elçilər. Bilirəm, deyirdi, oğlum gələcək. Daha məndə oğul qalmadı dözüm. Baxmaqdan yollara saraldı gözüm. Kəfənim bürünüb, anam alqana. Yüzün il yoldan gəlmişəm, ana. Mənə söhbət etmə, toydan nişandan. Vətən üçün keçdim, mən Şirincandan. Niyə düşdüm bizlərdən, yaralı qardaş? Düşmən cülləsindən, yaralı qardaş. Yaralı vəziyyətdə yarana təbib. Olmadı yarana bir doğman təbib. Böyük şücayət. Şəhidlik zirvəsinə ucaldı şöhrət. Sadəlöv gülər üz səmimi insan. Söylə əziz qardaşım, indi hardasan? Atıldım döyüşə, könüllü Həsən. Aldın ermənidən, xocalının misasını. Salatdın Qarabağın 30 illik yarası. Dedin ki, hər şeydən üstündür vətən. Onun üçün sən bizə doğma əzizsən. Sən bizim daima qəlbimizdəsən. Sənlə fəxr edirik, hər zaman Həsən. Uşaq üçün də ən böyük arzusu Xocalıdan. Uşaq üçün də bağlı idi vətənə. Xocalıdan söz düşəndə Həsənə. Elə də qıvrılırdı yerindən. Deyirdik, səs alınacaq günün birində. Vətəni bu qədərmi candan sevirsən? Könüllü döyüşlərə atıldın Həsən. Azərbaycan dediğin güllə dəyəndə. Bu qədər sevgi hardadır səndə? Nə bilsin Nicat günün birində, su qovşan çölündə öz ad günündə, sinəsinə dəyən mərmi qəlpəsi, yaşadacaq Azərbaycan zəfər qələbəsi. Bugün Qarabağda gəzirik rahat, bu rahatlıq sənə borcluyuq Nicat. Sən mərd olmağı öyrətdin həyat, ruhun şad olsun, şad olsun Nicat. Sağ ol. Ve helal et cənab leytenant. Unutmayaq sizi gərək biz etmək. Vətən üçün, ailə üçün üzü ağ. Olar mı şəhid sizi unutmaq? Namərd gülləsi dəyəndə Rusfana. Bilirəm, yuxularına girmişdim ana. Yaranı bağlayan olmadı ana. Canım fədə olsun Azərbaycana. Vətənli övladdan üstün sayan. Tanıdım sizlərə igid qəhrəman. Düşmən üstündə getdi öndə qabağı. Ruslan şəhid oldu Qarabağda. Bunu bilsin hər kəs böyük uşaqda. Ruslan şəhid olub öndə qabağda. Sinəsinə dəyər düşmən gülləsi. Azərbaycan yaşatdı zəfər qələbəsi. Mənim uşaq ikən ən böyük arzum. Azad olsun Qarabağ, öz doğma yurdu. Şükür arzularına nicat çatırsın, indi oldu bütöv Azərbaycan. Dağlıq Qarabağda göstərdin hürə, yaşatdın bizlərə qələbə zəfər. Yerini göstərdin sən o düşmənə, bu qələbə zəfəri borcluyum sənə. Nə bilsin Nicat, günün birində, Sıqovşan çölündə, öz ad günündə, sinəsinə dəyən, mərmi qəlpəsi, Azərbaycan yaşatdı zəfər qələbəsi. Bu gün Qarabağda gəzirik rahat, bu rahatlığı sənə borcluyub Nicat, sənə mərd olmağı öyrətdə yap, ruhun şad olsun, şad olsun Nicat.